Aprelin 8-də Beynəlxalq Mətbuat Mərkəzində Azərbaycan Dil Qurumu Azərbaycanın yeni tarixi, biz kimin varisiyik mövzusunda elmi konferans keçirib. Tədbirdə tarixçilər, araşdırmaçılar və media təmsilçiləri iştirak edib. Tədbiri giriş sözü ilə açan xalq şairi, Vətəndaş Əmrəliyi Partiyasının sədri Sabir Rüstəmxanlı bildirib ki, bugün biz varis deyəndə millət olaraq türk əcdadlarımızı nəzərdə tutmuruq. Azərbaycanın dövlətçilik ənənəsindən hansı dövlətin varisi olduğumuzdan danışırıq. Burada çoxdur məsələ. Deyək ki, tariximizə münasibəti, uzaq tariximizə Sovet dövrünə qalan ənənələr var və bugün yeni çıxan dırnaqarası ənənələr var, bir-birindən o qədər bəzən fərqlənmir. Yaxın tariximizə münasibəti var, 88-ci ildən başlayan, üzvləri başlayan tariximiz var, 18-20-ci il xalq cümhuriyyəti dövrünə münasibət var, dilimiz var, milli kimliyimizə münasibət var, adımıza münasibət var, 25 ildə biz az qala, deməli, 23 ildir müstəqilik, biz hələ Rusun suvarlığından qopa bilməmişik. Tədbirin sonunda mövzu ətrafında müzakirələr davam etdirilib.